Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn. İnnehu hayrun nasirin ve mu'in. Nahmeduhu ve nestaînuhu. Summassalatu vesselam ala seyyidina ve nebiyyina. Ellezî summiye fis semâi Ahmed ve fil aradîna Ebu'l Kasimi Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem ve ala âlihi teyyibînet tahirînel muntecebîn fil aradîn. Allah'ın izniyle bir mübarek mövzuya başlamışıq. Allah bu mövzunu layiqincə tamamlamağı, layiqincə çatdırmağı, layiqincə anlamağı nəsib eləsin inşallah. İstəklərin idarəsi, insan istəklərinin idarəsi. Dedik, insan istəklərinin idarəsini öyrənsə, xoşbəxt olmağı bacarar. Din, insan istəklərinin idarəsi üçün gəlib. İnsanın istəkləri var. Allah din göndərir, peyğəmbər göndərir, şəriət göndərir ki, insan istəklərini idarə eləməyi öyrənsin. Dinin gəlmə səbəblərindən biri və ən ümdəsi insan istəklərinin idarəsidir. Biz deyirik, insan istəklərini idarə eləməlidir. İnsan istəklərini özü mü idarə eləməlidir, yoxsa insan istəklərinin idarəsini öyrənməlidir? Bəzən insan istəklərinin idarəsindən danışanda adam özünə söz verir ki, bundan sonra mən öz istəklərimi idarə eləyəcəm. İnsan istəklərini keyfi idarə eləyəndə insan istəklərini düzgün təmin eləyə bilmir. Elə şeytan da öz istəyinin qurbanı olub Adəmə səcdə eləməyib ki, biz bu mövzudan danışdıq. Və buna görə də şeytan elə insanın istəyinə qırmaq atır. İnsanın istəklərindən bəhrələnir və insan azdırmağa çalışır. Allah Müteal Quran-ı Kərimdə bizə iblisin, yəni şeytanın o ağacdan ki Allah qadağan eləmişdi, onun meyvəsindən şeytan təhrik elədi və yedizdirdi Həvva ilə Adəm əleyhissalama. Nəyin hesabına yedizdirə bildi? Qırmağını hara atıb yedizdirə bildi? Elə istəkdən yapışdı. Dedi, bu ağacdan yiyin, bu ağacın meyvəsi əbədilik verir. İnsanın əbədilik istəyi var, əbədi olmaq istəyir. Şeytan qırmağını atır həmən istəyə, həmən istəklə azdırır, ağacın meyvəsindən yedizdirir. Biz istəklərimizi əgər özümüz idarə eləmək istəsək, onda şeytan bizim istəklərimizin idarəsinə öz barmağını salır, öz ağlını və fikrini gətirir, bizə təhvil verir və biz istəklərimizi bəzən elə bilirik ki, özümüz idarə eləyirik, amma istəklərimizi özümüz yox. İstəklərimizi bir də görürsən ki, şeytan idarə eləyir. Məsələn, misal çəkirlər bunun üçün. Əlbəttə, bu misallar anlamaq üçün kömək eləyir. Deyir, bir nəfər gəldi iblisə, dedi ki, sən qələt eləyirsən, sən kimsən ki, məni ümumiyyətlə azdırasan? Sənin qüdrətin yoxdur məni azdırmağa. Eşitmişəm, cəmaatın boynuna ip atırsan, gəzdirirsən o yana bu yana. Hünərin çatır, mənim də boynuma ip at. Göstər mənə necə ata bilirsən sən. Ümumiyyətlə sən bunu necə elirsən, onu mənə göstər. Dedi ki, gedək məsələn üçün filan yerdə sənə göstərim. Filan adam var, boynuna ip attığım adamdır. Apardı onunla, baxdı o yana bu yana, dedi ki, yox, səhv elədim, o burada yoxdur. Gedək filan yerdə var. Filan yerə də apardı bunu. Dedi, yox, burada da yoxdur. Gedək filan yerə baxaq. Adam hirsləndi, dedi, kimsən axı, sən məni salmısan, deyirsən, orada yoxdur, burada yoxdur. Mənə ya göstər bir günləri sən boyuna necə ip atıb daşıyırsan cəmaatı o yana bu yana, ya da mən səndən başqa cür rəftar eləyəcəm. Baxır ona, gülür, deyir ki, mən sən kimi adamları ipsiz aparıram. Sən heç aparmaq üçün o yana bu yana ipə ehtiyac yoxdur. İpsiz dalımca salmışam səni. Yəni, bir adam görürsən, bəzən deyir ki, iblis kimdir, cəmaatın boynuna ip salır. Mən tapacam onu, o kimdir filan zat. Bir də görürsən ki, ipsiz adam şeytan dalıca düşür. Şeytanın qırmaq atdığı yer, şeytanın yapışdığı yer bəzən bizim elə istəklərin keyfi idarəsi olur. İnsan istəklərini idarə eləməlidir ilahi mərifətlə. Din bunun üçün gəlib, şəriət bunun üçün gəlib. Ümumiyyətlə, məsələn, ədəb nədir? Ədəb. Deyirik, məsələn, filan adam ədəbli adamdır. Ədəbli adam, o adama deyirlər ki, öz istəklərini idarə eləməyi bacarır.
Məsələn, böyük adamın yanında oturub, ürəyi istəyir ki, ayağını uzatsın, ayağını uzatmır. Bu istəyini idarə eləyir, ayağını uzatmamasına biz deyirik ədəb. Və yaxud bir cavan oğlan da oturub sakit-sakit məclisdə dinləyir. Elə deyil, bunun ürəyi danışmaq istəmir. Ürəyi bu da orada söz demək istəyir, bəlkə nəsə demək istəyir. Oturur fikirləşir ki, mən bu sözü deyim ya yox. Öz istəyini başlayır idarə eləməyə. Həmən istəyin idarəsi onu eləyir ədəbli adam. Ədəbli adam istəklərini idarə eləyən adamdır. Nəinki nə istəyir eləyən adamdır. Adətən bizim müasir dünyada deyirlər ki, çalışın, azad olun. Ürəyin nə istəyirsə onu elə. Ürəyin hər istədiyini eləmək ədəbsizlikdir. Çünki ürəyin istədiyini idarə eləyən ədəb öyrənir. Məsələn, deyiblər ki, namazı vaxtında qılan adam islah olur. Namazı vaxtında qılan adam düzəlir. Deyir ki, bir mömin başladı namaz qılmağa, işiz olmasın ondan. Birdən baxın ki, namazı vaxtında qılır, yoxsa vaxtında qılmır. Vaxtında namazı qılmaq niyə bu qədər əhəmiyyətlidir? Vaxtında namaz qılmaq ona görə əhəmiyyətlidir ki, hər səfər namazın vaxtı səni hər hansı bir istəkdə yaxalayır. Məsələn üçün, sən yemək yemək istəyirsən, bir də görürsən ki, azan verilir. Sən Allah səni namaza çağırır, səni yemək istəyini qoyursan qırağa, Allahın istəyinə cavab verirsən. Namaz səni ona görə düzəldir ki, namaz vaxtında qılmaq həmişə səni bir istəklə yaxaladığı üçün səni düzəldir. Məsələn üçün, bəzən olur, əksinə ola bilir. Məsələn, bir insan elə namazı vaxtında qılır, Allah Taala bu səfə onu başqa bir insani istəklə yaxalayır. Məsələn, misal üçün, oyandan namazın vaxtıdır, sən də namazın içindəsən, gözünün qabağında birinin evi yanır. Daha əhəmiyyətli məsələ, insani məsələ, sən orada Allahın səndən istədiyi budur ki, indi burada namaz istəyini qoy qırağa, qaç adamın evini söndürməyə. Deyir, o vaxt alimlərdən, mərcələrdən birinin yanına gəlirlər. Deyirlər ki, ağa, sizin yanınıza gəlib getmək bu qədər uzundur, hövsələ istəyir. Bizə idarəçilik üçün bir nümayəndə təyin eləyinsin, bir nümayəndə olsun bizim içimizdə. Deyir ki, bunu gərək siz özünüz təyin eləyəsiniz. Başlayırlar bir adamın xüsusiyyətlərindən danışmağa. Deyirlər ki, belə təqvalı adamdır, belə fəzilətli adamdır, belə yaxşı adamdır. Bunun yaxşılıqlarından danışırlar. Deyir, madəm siz bu adama kəfilsiniz, dini bilgiləri də yerindədir, onda onu özümə nümayəndə təyin edirəm. Deyir, gətirin kağız varaq, onu möhür vurum, öz nümayəndəm təyin eləyim. Bu da nümayəndə təyin eləyə-eləyə bunun fəzilətli xüsusiyyətlərindən danışırlar. Birdən dedikləri şeylərdən biri də budur ki, deyirlər ki, ömrünün bu gününə kimi namazın əvvəl vaxtını heç gecikdirməyib. Həmişə namazı əvvəl vaxtında qılıb. Heç bir istisna olmayıb bunun üçün. Deyir, o tez saxlayır əlini, deyir, o mənim nümayəndəm ola bilməz. Ola bilməz ki, Allah Taala onu hər hansı bir namaz vaxtında insani bir istəklə onu sınamasın, onu imtihana çəkməsin. Heç olmayıb ki, bunun namazının əvvəl vaxtı daha əhəmiyyətli insani məsələ ilə üst-üstə düşsün. Məsələn üçün, elə bir insani məsələ ki, ona insani məsələni izah eləmək, bu namazı vaxtından qılmaqdan da bəzən fəzilətli ola bilir. Məsələn üçün, İbn Abbas bir dəfə Peyğəmbərin şəriətindən danışırdı. Çox əhəmiyyətli məsələ izah eləyirdi. Yerdən bir nəfər dedi ki, namazın vaxtıdır. İbn Abbas dedi, mənə bunu mu öyrədirsən? Yəni, indi izah eləyəcəyim məsələ çox əhəmiyyətli məsələdir. Bu məsələyə görə yeri var, biz biraz namazın vaxtını məsələm üçün gecikdirək. Xülasə, amma ümumilikdə isə namazı vaxtında qılmaq niyə fəzilətli olur? Niyə insan əməlini düzəldir? Çünki namaz həmişə səni hər hansı bir istəklə yaxalayır. Həmən istəkdən əl çəkəndə namaz fəzilətli olur. Amma elə ki, yapışdın indi namazı həmişə əvvəl vaxtında qılan adam olursan, onda isə namaz neynir? İndi Allah Taala səni başqa bir istəklə, namazla o istək arasında qoyur. Ümumiyyətlə, həyatda biz istəklərimiz toqquşanda, istəklərimizi idarə eləməyi öyrənməsək, xoşbəxtçiliyi öyrənə bilmərik. Din gəlir, deyir ki, istəklər toqquşanda hansı istəyin dalıca düşməlisən. Demək,
bizə istəklərin idarəsi lazımdır, əhəmiyyətlidir. Nə ilə? Dinin özü ilə. Din gəlib insana, insanın istəklərinin idarəsini öyrətmək üçün. Peyğəmbər gəlib insana şəriət təyin edib. Niyə şəriət təyin edib? Şəriət təyin edib ki, insan istəklərini idarə eləməyi öyrənsin. Məsələn, namaz dedik ki, Allah Taala vaxt təyin edir. Hər o vaxtda səni bir başqa istəkdən qoparır. Oruç təyin edir. İldə bir aylıq oruç təyin edir. Sənə halal olan istəklərdən səni uzaqlaşdırır. Sən yemək yemək istəyirsən, amma yemirsən. Allah Taala su içmək istəyirsən, içmirsən. Allah Taala sənə su içmək istəyinin idarəsini öyrədir. Yemək yemək qaydasını öyrədir. Yemək yeməyin istəyinin idarəsini öyrədir. Şəriət və din insan istəklərinin idarəsindən başqa bir şey deyil. Amma biz istəyirdik deyək ki, insanın fundamental istəkləri ki var, o istəklərin heç birisində problem yoxdur. İstəklərin idarəsində və yaxud təminatında problem var. Problem oradadır ki, insan istəklərini keyfi idarə eləmək istəyir. İstəyir ki, özü idarə eləsin. Özü idarə eləyəndə də idarəçilik onu fəzilətə aparmır. Əksinə fəzilətdən uzaqlaşdırır. Məsələn, deyirlər Allahın qaydaları əksinədir. Məsələn, böyüklük istəyirsənsə, kiçik olmağın yolunu öyrənməlisən. Fəzilət istəyirsənsə, fəzilət istəyindən əl çəkməlisən. Niyə görən Allahın qaydaları əksinədir? Allahın qaydaların əksinə olması biraz insanı düşündürmürmü, fikirləşdirmir? İnsan Allah qaydaları niyə əksinə qoyub? Elə böyük olmaq istəyirəmsə, böyüklükdə böyüklük olsundur. Niyə Allah böyüklüyü, kiçikliyi öyrənməkdə qoyub? Niyə Allah fəzilət istəyindən əl çəkməkdə qoyub? Allah Taala insana başa salmaq istəyir ki, yəni bu istəyi bu cür keyfi idarə eləyərsənsə, yolunu azacaqsan. Sən böyük olmaq istəyirsənsə, mən sənə kiçik olmaqda ona görə böyük olmağı qoymuşam ki, sən böyük olmağı da axtarsan, sən ümumiyyətlə azacaqsan, zəlil olacaqsan, bədbəxt olacaqsan. Mən əksinə ona görə eləməmişəm. Mənim əksinə eləməkdən xoşum gəlir. Əksinə ona görə eləmişəm ki, sənə baballığım gəlir. Səni ucaltmaq istəyirəm, sənin yolun beləncinədir. Sən əksinə gedəndə bacarırsan bunu. Əksinə getməyəndə çox keyfi rəftar eləyirsən. İdarəçilik eləyə bilmirsən. Əksinəsi, yəni idarəçiliyi. Əksinə olmayanda nə idarəçilik olacaq? Yəni, böyüklük istəyirsən, elə böyüklüyün dalıyca düşəcəksənsə, demək idarəsizlikdir bu. Böyüklüyü Allah Taala ona görə kiçik olmaqda qoyub ki, çünki kiçiklik idarəçilikdir. İdarəçilik bax buradan başlayır. İnsan Allahdan istəklərinin idarəsini öyrənməlidir. Məsələn üçün, namazın ən fəzilətli yeri haradır? Namazın ən fəzilətli yeri səcdədir. Niyə ən fəzilətli yeri səcdədir? Ən kiçildiyin yerdə Allah ən böyük məqam qoyub. Həzrəti Əli salam deyir ki, bəndə səcdə vaxtında görə bilsəydi ki, Allah necə onunla fəxr eləyir, görə bilsəydi Allah necə onu mələklərinə göstərir, görə bilsəydi Allah necə mələkləri məmur eləyib onun başına fırlanırlar, səcdədən başını qaldırmazdı. Çünki insan adətən elə belə şeylər istəyir, axı tərif istəyir, təriflənmək istəyir. Allah bu şeyi qoyub orada idarə elətdirir. Yəni başı qoy ən aşağı yerə qoyanda ən uca məqama qalxırsan, ən böyük məqama qalxırsan. İnsan istəklərini idarə eləməyə başlamalıdır ilahi göstərişlərlə. İlahi göstərişlər də bəzən əksinə olur. Yəni, fəzilət istəyin varsa, fəzilət istəyindən əl çəkməsən, fəzilətli ola bilməyəcəksən. Böyük olmaq istəyirsənsə, kiçik olmağı öyrənməsən, böyük ola bilməyəcəksən. Məsələn üçün, gəlirlər, imama sual verirlər ki, deyirlər, ağa, dolanışığımız çətindir. Dolana bilmirik,
çatdıra bilmirik. İmam nə deyir? Deyir ki, get sədəqə ver. Sədəqə. Adam gəlir imama deyir ki, mənim yoxumdur. İmam deyir ki, get xərcdə. Çünki qazanmaq istəyirsənsə, sən qazanmaq istəyini bu cür idarə eləyə bilərsən. Canındakı simicliyi çıxartmalısan. Canındakı xəsisliyi çıxartmalısan. Mövzu qazanmaqdan getmir. Qazanmağın niyyəsini, istəyini müalicə eləyir. Çünki xəsisliklə qazanmağa başlayacaqsansa, xəsisliklə qazanmaq səni bədbəxt eləyəcək. Sən qazanmaq istəyini idarə eləmək istəyirsənsə, Allah yolunda xərcləməyi öyrənməlisən, sonra başlamalısan qazanmağa. Qazanmaq istəyi ilə qazanmağa başlayacaqsansa, bu simicliklə qazanmağa başlasan, özünü bədbəxt eləyəcəksən, özünü zəlil eləyəcəksən. Allah Taala deyir ki, xərclənməyi öyrən, xərclənməyi öyrənmək sənə qazanc istəyinin doğruluğunu öyrədəcək. İndi sən başlayacaqsan Allah yolunda xərcləmək üçün qazanmağa. Nəinki mənfəətin üçün, xeyrin üçün, lovğalığın üçün yığmağa başlayacaqsan. Birinci bu istəyi düzəltməlisən, sonra başlamalısan qazanmağa. Məsələn, bunun üçün misal gətirirlər. Peyğəmbər zamanında biri gəldi, namaza gecikdi. Peyğəmbərə sonra gəldi dedi ki, gecikdim mən namaza. Nə qədər sədəqə verim ki, bu itirilmiş sahabı qazanım? Peyğəmbər dedi, Əbu Qubeys dağı qədər qırmızı qızılın olsa, Allah yolunda xərcləsən, bu itirdiyini qazana bilməyəcəksən. Peyğəmbər nə başa salmaq istəyir? Peyğəmbər başa salmaq istəyir ki, bu itirdiyinin fərqində ol. Bunun fərqindəliyi sənin üçün qazancdır. Yoxsa sən əgər gedib bunu pulla kompensasiya eləmək istəyirsənsə, bu səndə lovğalıq yaradacaq. Sən namazı lovğalıqla təmin eləməyə çalışma. Sən namazı başqa şeylərlə təmin eləməyə çalışma. Din gəlir insana istəklərinin düzgün idarəsini öyrədir və insan düzgün istəyin dalıyca düşəndə insan xoşbəxtçiliyi başlayır bacarmağa. İnsan ruhən xoşbəxt olmağa başlayır, mənən xoşbəxt olmağa başlayır. Vallah mən and içərəm bu cümləni deyərəm ki, Allaha and olsun, din insan istəklərinin idarəsindən başqa bir şey deyil. Din insana insanın istək idarəsi. Məsələn, misal üçün, fərz eləyək bir yerdir. Bir nəfər gəlir, girir içəri, hörmətli adamdır. Sən orada için, məsələn üçün, sənə deyir ki, durma ayağa. Bir bu istəyin əleyhinə get, dur ayağa. Yəni, sənə durma ayağa deyən istək, sənə deyir ki, yəni durma, dursan kiçiləcəksən. Əksinə bu istəyin əleyhinə getsən ucalacaqsan. Bu istəyin əleyhinə getsən böyüyəcəksən. Bu istəyin əleyhinə getməkdir bu istəyin idarəsi. Sən hörmət istəyirsən, idarə eləmək üçün neynə? Bunun əksinə get. Vur bu istəyi, görəcəksən ki, sən doğrudan hörmət üçün durmamısan ayağa. Sən bu istəyi vur, dur ayağa, görəcəksən ki, durmaq sənə hörmət gətirir. Yəni, dinin öyrətdiyi, bugün öyrənəcəyimiz şeylərdən biri bu olsun, istəklərdən. İstəyin idarəsindən biri də istəyi onun ziddi ilə vurmaqdır. Yəni, hörmət istəyirsənsə, hörmət istəyi vurmaqla bunu bacaracaqsan. Fəzilət istəyirsənsə, fəzilət istəyi vurmaqla bunu bacaracaqsan. Böyüklük istəyirsənsə, din deyir ki, bunu vurmaqla bunu bacaracaqsan. Din niyə gəlir insana uca adamlar göstərir, üstün adamlar göstərir ki, insanın içərisində özünü böyük hiss eləmək hissini vurur, insanı böyüdür, insanı ucaldır. İnsan o böyüyü vuranda isə insan nə olur? Kiçilir. Demək, din gəlib insan istəklərindən öyrətdiyi ən ümdə və ən birinci qayda və bugün öyrənəcəyimiz qayda bu qaydadan ibarət olsun ki, Allah insana öyrətmək istəyir ki, istəyini idarə eləmək istəyirsənsə, həmən istəyi vurmalısan. Fəzilət istəyirsənsə, fəzilət istəyindən əl çəkəndə fəzilətli olacaqsan. Hörmət istəyirsənsə, hörmət istəyindən əl çəkəndə sən hörmətli olacaqsan. Hörmət dilənməklə, fəzilət dilənməklə fəzilətli ola bilməyəcəksən. Sən bu fəzilət istəyindən əl çək, sən bu hörmət istəyindən əl çək,
onda görəcəksən ki, necə hörmətli olursan, necə hörmətə çatırsan, necə fəzilətə çatırsan. Demək, Allah Taala bizə bu yandan da öyrədir ki, məsələn üçün nəfsani istəklərimiz var bizim. Nəfsani istəkləri vurmaq asandır. Məsələn üçün nəfs səndən pis şey istəyəndə bunu vurmaq asandır. Amma din gəlir deyir ki, səndən bəzi yaxşı istəklərin var. Məsələn üçün fəzilət istəyinin heç bir problemi yoxdur. Hörmət istəyirsən heç bir problemi yoxdur. Böyüklük istəyirsən heç bir problemi yoxdur. Amma gəl sənə yol öyrədək. Sən bu istəyindən əl çək. Hörmət istəyindən əl çək, görəcəksən ki, hörmətli olursan. Fəzilət istəyindən əl çək, görəcəksən fəzilətli olursan. Böyüklük istəyindən əl çək, görəcəksən ki, böyüklük sənə tərəf gəlir. Bu istəklərdən əl çəkmək. Ona görə Allah Taala din göndərir və bizə nəfslə mübarizəni öyrədir. Nəfslə mübarizə nədir? Deyir, bir qrup insan cihaddan gəldi Peyğəmbər yanına. Dedilər ki, ey Allah, çox ağır savaşdan gəliblər, yorğundular, arğındılar. Peyğəmbərə deyirlər ki, cihadın haqqını verdik. Peyğəmbər deyir ki, kiçik cihad. Sizi qarşıda böyük cihad gözləyir. Böyük cihad nədir? Deyir, nəfslə cihad, nəfslə mücadilə. Nəfslə mücadilə insanın istəkləri ilə mücadiləsidir. İnsan bu həyatın ən çətin işlərindənmiş birisi sən demə istəklərinlə mübarizə aparmaq, istəklərinlə savaşa girmək. Bir adam qarşıdakı adama niyə hörmət eləyir? O zaman hörmət eləyir ki, bu adam istəyi ilə mübarizə aparır. İstəyi ilə mübarizə aparır. İnsanın canında istəklər var. Həmən istəklərlə mübarizə aparır. Məsələn üçün bayaq çəkdiyimiz misal. Qarşıdakı adama hörmət eləyir, ayağını onun yanında uzatmır. Bu istəyini idarə eləyir, olur fəzilətli, olur gözəl, olur qəşəng. Nəfsani istəklərlə mübarizə heç dinsiz olanda belə insanı məqama qaldırır. İmam Sadiq əleyhissalamın zamanında deyir, bir yəhudi vardı. Deyirlər, Yəbnə Rasulullah, ey Peyğəmbər balası, bu adamın qəribə bir bacarıqları var. Deyir, nə bacarığı var? Deyir ki, məsələn üçün, nə gizlədirsən tapır, bilir. Sən əlində bir şey gizlədirsən, o sənin gizlətdiyin şeyi görə bilir. İmam Sadiq əleyhissalam bundan görüşür, deyir, belə bir sənin hünərin var, deyir, bəli, belə bir hünərin var. İmam deyir, xurma gizlədir, ya şirini gizlədir, nəsə gizlədir əlində. Deyir, nə gizlətmişəm əlimdə? Deyir ki, məsələn üçün tapır, deyir, xurma gizlətmişəm əlində. İmam deyir ki, doğru deyirsən, düz tapırsan. Nəyin hesabına tapdın bunu? Neynədin Allah Taala bu məqamı verdi sənə? Dedi ki, nəfsim məndən nə istədisə, onun əleyhinə mən yaşadım. Nəfsimin istəklərini eləmədim, bir də gördüm ki, bu məqam mənə verilib. İmam dedi, düz deyirsən, bəli, insan istəyinin əleyhinə işlər görəndə, insan istəyinin əleyhinə gedəndə insan fəzilət əldə eləyir, insan məqam əldə eləyir. Amma doğru danışırsansa, indi biz səni sınağa çəkəcəyik, imtihan eləyəcəyik. Sən əgər doğru danışırsansa, İslamı qəbul eləməlisən. Dedi, necə? Dedi, çünki sən yəhudisən və sənin nəfsin müsəlman olmağı istəmir səndən. Nəfsinin əleyhinə gedən adamsansa, nəfsinin əleyhinə gedib İslamı qəbul eləməlisən. Əgər doğru danışırsansa. Bir adam fikrə getdi, dedi, düz deyirsən, doğrudan belədir. Mənə öyrət İslamı, qəbul edirəm. Deyir, İslam dinini qəbul elədi. Deyir, imam bir şey gizlətdi. Dedi, indi də görə bilirsən? Dedi, yox, ağa, görə bilmirəm. Dedi, indi nəfsinlə mübarizənin bütün mükafatını Allah axirətə saxladı. Daha böyük mükafat verəcək sənə bundan sonra nəfsin əleyhinə getməklə. Daha böyük mükafat verəcək istəklərimin əleyhinə getməklə. İstəklərin əleyhinə getməkdə insan nə gizləndiyini bilə bilsəydi, insan istəklərinin əleyhinə getməkdən zövq alardı. İnsan istəklərinin əleyhinə getməkdən ləzzət alardı. Deyərdi, nə ləzzətli həyat tərzidir insan istəyinin əleyhinə getməsi.
İnsan demək istəyinin idarəsindən dinin öyrətdiyi yollardan biri də budur ki, insan istəyini idarə eləmək istəyirsə, insan istəyinin əleyhinə getməyi öyrənməlidir. İnsan istəyinin əleyhinə getmədən o istəyinə çata bilməyəcək. Bu məsələni də açıram, mövzumu tamamlayıram, fikrim tamamlansın, mövzumu təhvil verirəm. Niyə Allah istəyin əleyhinə getmək istəyir? Və insan istəyinin əleyhinə gedəndə insanın həmən istəyə çatdırır. Çünki bir şeyin əleyhinə getməyi bacarmırsansa, onu idarə eləyə bilməyəcəksən. Onun əleyhinə çıxa bilirsənsə, sən onun üzərindəsən. Onun əleyhinə çıxa bilmirsənsə, o sənin üzərindədir. Əleyhinə çıxdığı, qarşında durduğu şeyi sən idarə eləyə bilərsən. Altında olan şeyi sən idarə eləyə bilərsən. Əlivin altına keçirə bilirsənsə, idarə eləyə bilirsən. Üstündə qalan şeyi sən idarə eləyə bilməyəcəksən. Din ona görə deyir ki, o istəyin əleyhinə çıx ki, onun idarəsini öyrətmək istəyir sənə. Yəni, sən onu əlivin altına keçirt ki, idarə eləməyi bacarasan. Allahın məqsədi əksinə deyil, əksinəlik deyil. Allahın məqsədi istəyinlə mübarizə deyil, Allahın məqsədi istəkdən səni uca eləməkdir. Yəni, sən fəzilət istəyirsən, sən özün fəzilətdən fəzilətli olmalısan ki, fəzilətə çatasan. Sən hörmət istəyirsən, sən hörmətdən hörmətli olmalısan ki, hörmətə çatasan. Yoxsa sən o şeyin altında qalacaqsansa, heç bir zaman onu idarə eləyə bilməyəcəksən. Deyirlər ki, məsələn üçün gecə namazı Peyğəmbərə vacib olub, ümmətə müstəhəbdir. Bir alim sözüdür, deyir Allah niyə Peyğəmbərə gecə namazını vacib elədi? Çünki deyir ki, bu dünyada idarəsi çətin olan şeylərdən biri də yuxudur, yuxu. Peyğəmbər bilirsiniz gecə namazını necə qılıb? Allah Peyğəmbərə gecə namazını vacib eləyib, gecənin bir hissəsini. Peyğəmbər deyir, durub gecə namazı qılardı 2 rükət. Yatardı, durardı, qılardı 2 rükət. Yatardı, durardı 2 rükət qılardı. Yatardı, durardı 2 rükət qılardı. Çünki hər yatış yuxu dəstəmaz pozur axı. Hər yatışdan sonra durmaq var, dəstəmaz almaq var. Gecəsini deyir, gecəsini idarə eləyən adam ümməti idarə eləməyi bacarar. Allah ona gecənin idarəsini öyrədir ki, insan idarəsini bacarsın. İdarəçiliyi öyrənmək üçün insan istəyinin əleyhinə getməyi öyrənməlidir. Biz bu günləri Allahın bizə öyrətdiyi idarəçilikdən bir şey öyrəndik. O da bundan ibarətdir ki, bir istəyi idarə eləmək istəyirsənsə, onun əleyhinə getməyi bacaranda o istəyi idarə eləyə biləcəksən. İstəyinin əleyhinə getməyi bacarmırsansa, heç bir zaman onun idarəsində bacarmayacaqsan. Mütəallı Allahdan istəyirəm, Allah bizə istəklərimizin əleyhinə getməyi, istəyin üzərinə çıxmağı, istəyi idarə eləməyi Allah bizə nəsib eləsin inşallah. Assalamu aleykum və rahmetullahi və bərəkatuhu.